Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz namuslu qiymətləndirmədən. İkinci summativ qiymətləndirmə nömrə 7-dir. 1-ci tapşırığı həll eləyəndə, deməli deyir ki, A və B düz xətləri paralel düz xətlərdir. C də bunları kəsən düz xəttdir. Onda burada 1-nə 2 bucağı, bucaq 1 bərabərdir bucaq 2-yə. Bunlar xarici çarpaz bucaqlar olduğuna görə və içinin də cəmi 122 olduğuna görə hər biri bucaq 1 bir = bucaq 2-yə, o da bərabərdir 122 bölünsün 2. Bu deyir 61 dərəcə. 61 dərəcə olandan sonra 2 ilə də 3 qonşu bucaqdır. Bucaq 2 və bucaq 3 qonşudurlar. Onda bucaq 3 də bərabərdir 180 - 61. Bu da deyilir 100 10 9 dərəcə. D variantı. 2-ci testdə verilənlərə görə deyir bucaq üçü tapın. Verilənlərə görə bucaq üçü tapmaq üçün deməli fikirləşmək lazımdır. Burada 2 dənə bucaq verilib. Daxili tərəfli bucaqlar. Daxili bir tərəfli bucaqların cəmini tapıramsa 86 + 94 = 180 eləyir. 180 etmək o deməkdir ki, bu düz xətlər bir-birinə paraleldir. Düz xətlər paraleldirsə yenə də daxili bir tərəfli bucaqların cəmi 180 dərəcə olduğundan bucaq 1 də bərabərdir 180 - 69 dərəcə. O da bərabərdir 111 dərəcə eləyir. Bu da B variantına uyğun gəlir. 3-cü testdə ABC üçbucağında bərabər tərəflişbucaqdır. Üç perimetri bu 2-ci idi, mən 3 yazmışam. Bərabər tərəflişbucaqın perimetri 84-dür. Burdan deməli 84-ü bölürəm 3-ə, tapıram bir tərəfini. 8 dəfə 3, 2 dəfə 24 də 3, 8 dəfə. Deməli bir tərəf oldu 28. Sonra bu bərabər tərəflişbucaqdır kər bir tərəfi də 28-dir. Burdan bir də nə oturacağı paralel düz xətt çəkib. Burada deyir MB 7-dir. Bu da 7-dir, bu da 7-dir. İndi bu düz xət, bucaqla bu bucaq deməli uyğun bucaqlardır. Uyğun bucaqlarda da bərabər tərəfliş bucaqdırsa, bu da 60 dərəcəldir. Buların hamısı deməli 60 dərəcədir. 60 dərəcədir. Bütöv tərəfi tapmışam 28. Onda üçbucağın tərəfi a = 28 - 7 budur deyir 21. Deməli balaca üçbucağın hər bir tərəfi 21-dir. Bizdən də elə balacanın perimetrin soruşur. P də bərabərdir 21 * 3 o da bərabərdir 63 sm. Cavab C variantı. Əlbəttə bu da görünmədi desən, deməli üçbucağın perimetrini tapdım 28, 7-ni çıxdım, şiyin tərəfi oldu 21. Şiyi özü də bərabər tərəfli üçbucaq olduğundan görür, hər bir tərəfi 21-dir. Perimetrini tapanda 21-i 3-ə vurdum. 4-cü tapşırığa baxaq. 4-cü tapşırıqda deməli şəkli əsasən demək olar ki, baxın. Şəkil belədir. Burda deyib bucaq 2 30 dərəcə. Deməli bu bucaq 30 dərəcədir. Bucaq 3 də 65 dərəcə. Burada 65 dərəcədir. Bizdən biri soruşur, biri də buradadır. Bu bir, yerdə tapmaqdan ötürü biz əvvəlcə buranı tapaq, x-i. X-i tapmaq üçün bilirik ki, sönü şəhddin bir tərəfindəki bucaqların cəmi digər tərəfdəki bucaqların cəminə bərabərdir. Deməli x + 30 = 65. -ə. Buradan x = 35. Deməli bura 35 tapdıqsa 1-lə də x qonşudur. Deməli bucaq 1 də bərabərdir 180 - 35. Bu da deyir 145 dərəcə. Deməli 4-cü testin də cavabı olur B variantı. 5-ci testdə yenə də paralel düz xətlər və kəsən düz xətlər verilib. Kəsən e, bucaq 1-lə bucaq 2-nin fərqidir, 84 dərəcədir. Deməli daxili bir tərəfli bucaqların fərqi 84 dərəcədir. Ona görə də mən deməli yazıram belə. Bucaq 2 nömrə 5-dir bu. Bərabərdir x olarsa, bucaq 1 də bərabərdir 180 - x olar. Onda burada yerinə yazsam 1-dən 2-ni çıxmalıyəm. Deməli 180 - x - 2x-in İç, yerinə yazıram yerinə x = fərqi də verir bizə 84 dərəcə. 180 - 2x = 84. Hər birini x-ə bölsəm 90 - x = 42. Burdan da x = 48 dərəcə. Deməli bizdən 2-ni soruşur, 3-ü soruşur daha doğrusu bucaq 2-ni x qəbul eləmişəm, bucaq 2 = bucaq 3-ə, çünki qarşılıqlı bucaqlardır, o da bərabərdir 48 dərəcə. Deməli doğru cavab olur B variant. Bu oldu, çalışma 5. İndi çalışma 6-da uyğun tərəfləri perpendikulyar olan bucaqlardır. Uyğun tərəfləri perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərdir, ya da cəmi 180 dərəcədir. İndi burada görürük ki, hər ikisi içidirsə, deməli bunlar bir-birinə bərabərdir. İçinin cəmi 82 olduğuna görə, bunların hər biri 1 bir bərabərdir 2-yə, o da bərabərdir 82 bölünsün 2. 41 dərəcə. Deməli buların hər biri 41 dərəcə olub. İndi bizə deyir bucaq 3-ü tapın. Bucaq 3-də də deməli bucaq 3 bərabərdir. Bu 2 ilə 3 üç, düzbucaqlı üçbucağın iti bucaqlarıdır. İki, i̇ki bucaqların cəmi 90 dərəcə olduğundan, deməli 90-dandır. 41-i çıxıram. Bu da eləyir qız 9 dərəcə, deməli D variantı. 6-cı testdir bu. 7-ci testdə deyirik, bucaq 1 117 dərəcədir. 2 ilə 3-ün fərqini tapın. Deməli bucaq 1. Gəldə, bucaq 2 uyğun bucaqlardır. Bucaq 1 bərabərdir bucaq 2-yə. O da bərabərdir 117 dərəcə uyğun olduqlarına görə. Uyğun. Sonra bucaq 3 də bunlarla, deməli Çarpaz bucaqdır. Deməli, bucaq 3 də bərabərdir 180 - 117. Bu da deyir 60 3 dərəcə. İndi bucaq 2-ninlə bucaq 3-ün fərqini tapdıq. Deməli, bununla da bunu çıxmalıyam. 117 - 63 = 7-dən 3 çıxanda 4, 11-dən də 6 çıxanda 5. 54 dərəcə. Bu da deyir A variantı. 8-ci dərsdə. Bucaq 1 deyir 38 dərəcədir. Bucaq 2-ni tapın. Bucaq 2-ni tapmaq üçün burada bir dənə köməkçi xətt çəkirəm. Köməkçi xətt çəkəndə və bunu da perpendikullar götürürəmsə, bura da 90-dır. Və bu iki bucaqda paralel düz xətlərdir. Bunların paralel olması verilir. Deməli, ona görə də burdakı 2 2 bucağının bu bir tərəfi ilə bu bir bucağa eynidir. Deməli, 2 bucağını tapmaq üçün sadəcə nömrə 8 90-la 38-i toplamıq lazımdır. Bu demək 128 dərəcə doğru cavab olur B variantı. 9-cu testdə yenə uyğun tərəfləri paralel olan bucaqlardır. Uyğun tərəflərə parallel olan bucaqlardan biri verib 32. 2-nin 3-ü tapın. Deməli, burada 32-dir, bu da 32-dir, bu da 32-dir, çünki hər ikisi burada paralellləklə dan gedir söhbətsə. Deməli, bunlar bir-birinə üst-üstə bərabərdir və bu bucağın da tərəfləri bulara paralleldir. Ona görə də həmçə bir-birinə bərabərdir, yazıram bucaq 2. nömrə 9 bucaq 2 + bucaq 3 = 32 + 32, o da bərabərdir 64 dərəcə. 64 dərəcə isə C variantına uyğun gəlir. 10-cu testdə uyğun tərəfləri paralel olan bucaqlardan biri digərinin 2 mislindən 24 dərəcə çiçiktir. Deməli burada tənlik qurmalıyıq. Nömrə 10. Birini mən x götürəmsə, o biri olur 180 - x. Deməli deyir ki, paralel olan bucaqlardan biri, yəni bu deyək, digərinin 2 mislindən 24 dərəcə çiçikdir. Deməli tənliyimiz olar belə. Burada deməli bərabər olarสะ bunun 2 mislindən 24 dərəcə çiçikdir çıxılsın 24. Bucaqlardan biri digərinin 2 mislindən 24 dərəcə çiçikdir. Deməli tənliyi qurduq, indi işləyək. x = bunu quru başsam 300 60 çıxılsın, 2x çıksın, 24. Bu 2x-i bu tarafa keçirsəm olur. 3 3x 360 da 124 çıxanda qalır 136. 36. E, daha doğrusu 300. 336 x-də bərabərdir. 336-nı düşə böləndə 112 dərəcə. Böyük bucağın dərəcə ölçüsünü tapın. Aydın ki, böyük 112 olar, çünki öbriki də bucaq olar. Deməli, axtarılan bucaq x bərabərdir 112 dərəcə. Bu da eləyir C variantı. 11-ci testimizdə üçbucaq verir və paralel düz xətlər də verir. Deməli, deyir ki, burada deməli üstündə yazmışam. Deməli, AB BC bərabərdir. AB BC = -yə yəni üçbucaq bərabər yəni üçbucaqdır. Bucaq 5, bucaq 2, bucaq 3-ün nisbəti 2:1:2 nisbətində. Deməli bu x-dir, bura 2x-dir, bura da 2x-dir. İndi deyir ki bizə bucaq 4-ün bucaq 2-nin fərqini tap. Bunun üçün deməli burda nə yemək lazımdır? Bu 5 2x-dirsə və bunlar da parallel düz xətlərdirsə, 4 də 2x-dir. Deməli yazıram, nömrə 11. Bucaq 5 = bucaq 4-ə o da bərabərdir 2x. Deməli, daxili çarpaz olduqlarına görə. İndi bu üçünün də cəmi 180 dərəcə olmalıdır. Deməli, 2x, x, bir dənə 2x 2x + x + 2x = 180 dərəcə. Burdan alıram ki, 5x = 180 dərəcə. x də bərabərdir 36 dərəcə. İndi 4 - 2-ni tapdırıq. Bucaq 4 - bucaq 2 = Bucaq 4-də yazmışdım 2k, yəni 2x. E, 2-yə də 1x, 2x-dən də x çıxanda qalır x. x-i deyil 36 dərəcə tapdığıma görə deməli testin də cavabı B variantıdır. Bu onun 11-ci testinci idi. İndi 12-ci testdir. Deməli bilirik ki bu şəkildə olan kimi bucaqlar olanda burdakı daxili bucaqların cəmi 180 dərəcə. Bununla da bunun, bunun cəmi bu 2-yə bərabərdir. Ona görə də yazdı. Yəni bunu belə elədim. Burdan bir dənə köməkçi düz xətt çəksəm bu bucaqna bu bucaq uyğundur yəni bir-birinə bərabərdir bunun ikinin aşağı hissəsi ilə də bu üç bir-birinə bərabərdir deməli iki bucağı 1-nı 3-ün cəminə bərabərdir və burada da hamsını verib nömrə 12 bucaq 2 bərabərdir bucaq 1 + bucaq 3-ə qiymətlərini yerinə qoysam 2-nin yerinə yazıram 4x - 24 4x - 24 tərəbi 1-in də cavabı 2x + 4'dür, üstəgəl 3-ün də cavabı x + 4'dür, qiyməti. Deməli, burada olur 4x - 24 = bunları toplayanda 3x + 8. Bunlar keçir bu tərəfə olur. x = 24 də bu tərəfə keçəndə olur 32 dərəcə. Deməli, x-i 32 dərəcə tapdım. Bizə də elə x-i soruşur, elə 32 dərəcə cavab A variantı. Əgər bucaqları soruşsaydı, bucaqları da tapmaq lazım idi. 13-cü testdə. Burada deməli verir bizə 2 dənə üçbucaq. Bu bucaqla bu bucaq bir-birinə bərabərdir. Bu bucaqla da bu bucaq. Çünki bunların paralel olduğunu verirsə, bununla bu çarpazdır, bununla da bu çarpazdır. İndi ona görə də burada biz nə etməliyik? Nömrə 13. A-nın qiymətini verib 36. A bucağı 36 dərəcədirsə, deməli D bucağı da 36 dərəcədir. C bucağını da 44 veribsə, deməli 3y - 12 etdi, yəni D bucağı. C neçədirsə B də ondadır. İndi burada yazdıqlar məsələn belə yaza bilərəm ki, deməli C-ni 44 verib, B-ni x, deməli x = 44-dür. Sonra bunu D bucağını verib 3y - 12, A-nı da verib 36, deməli 3y çıxılsın 12 də bərabərdir 36-ya. Burdan 3y = 48-ə, y də bərabərdir 16-ya. Deyir ki, x x çıxılsın y-i tap. 44-dən də, 44 də 16-nı çıxıram. 14-dən 6 çıxanda 8, 3-dən də 1 çıxanda 2. Deməli, axtarılan bucaq 28 dərəcədir. D variant. Bu oldu 13-cü testimiz. 14-cü testə yeni paralel düz xətlərdir və bu da buların kəsən düz xəttdir. Burdan aydındır ki, alfa bucağı beta bucağına bərabərdir. Nömrə 14-ün birincisi. Alfa bərabərdir betaya, o da bərabərdir 102 dərəcə. Gamma da bərabərdir. Gamma da bərabərdir 180 - 102 bu da bərabərdir 72 dərəcə. Deməli alfa onu da bildim, beta onu da qanma onu da. İndi baxalım burdakilərə. Deməli, burada hamısında alfa çıxılsın qanma, beta çıxılsın qanma. İndi bir dənəsini çıxaq. Məsəl üçün alfa çıxılsın qanmanı tapıramsa 102-dən 72-ni çıxıram. Bu da elə 30. 102-dən. Ha burada 102, 180-dan 102 çıxıb 78 yazmalı idi. 78. 78 çıxanda 12-dən 8 çıxanda 4. Burada qaldı. 9 9-dan da 7 çıxanda 2. 24 dərəcə. Deməli B də çıxılsın gamma 24, alfa çıxılsın gamma 24. Deməli 1-ə uyğun gəldi B və E variantları. İkinci də alfa bərabərdir yəni B deyə, o da bərabərdir 112 dərəcə. Gamma da bərabərdir 180 - 112. Bu da deyir. Deməli 68 dərəcə. İndi alfa çıxılsın gamma nı hesablayıramsa 112-dən 68-i çıxıram. Deməli qalır 12-dən 8 çıxanda 4, ondan da 6 çıxanda 4. 44 dərəcə. 44 dərəcə də uyğun gəlir C və D variantlarına. 3-cüdə alfa = 122 dərəcə. Bunda b beta da bərabərdir 122 dərəcə, gamma da bərabərdir 180 - 122, o da bərabərdir deməli 58 dərəcə. İndi alfa çıxılsın. Gamma nə saxlayıramsa 122-dən 58-i çıxıram. 12-dən 8 çıxıldı 4, 11-dən də deməli 5 çıxanda qalır 6. 64, 64-dür. -də bir dənə A variantına uyğun gəldi. Bu 14-cü tapşırıqdır. Bir dənə qaldı burda 15 15-ci tapşırıq. 15-ci tapşırığı da həll elə məktəndən öyrürəm. Deməli yenə də deyirəm o bəyəxçi kimi. Bu 70 paralel düz xətlərin içində olan sínüs xəttdən eyni tərəfdə qalan bucaqların cəmi bir-birinə cəmi 360 dərəcə olmalıdır. Deməli burada 70 140 bir də alfa. Nömrə 15. 70 + 140 + alfa = olmalıdır burada 360 dərəcəyə. 70 140 ilə 140-ı toplayanda elə 110 stəcil alfa bərabərdir 360 dərəcə, alfa da bərabərdir 250 dərəcə. Deməli alfa 200 E bir dəqiqə bura 210-dur. Burada 150 olur. Aha, alfa bərabər 150 dərəcə C variantı. 1-ə C. 2-yə baxırıq, 2-də də yenə. Deməli bura alfa təsə bunun içi də alfadır. Alfa 78. Deməli yazıram. 1-ci buranı tapaq, çölü. 100 80-dan 28-i çıxıram. 180-dan 28 çıxanda bu, ikincisidir. Qalır 152. Deməli 152 dərəcəli bucaq 78 bir də alfa 3-ü birdə 360 elə məldir. Alfa + 78 + 152 = 360 dərəcə. Burdan alfa üstə gəlmiş. Bunları da toplasam eləyir 11 yadda 12 13 1 yadda 2 230 = 360 dərəcə. Alfa da bərabərdir 130 dərəcə. Deməli alfa onu da 130 dərəcə tapdım, D variantı. 2-yə də B variantı uyğun gəldi. 3-cü testdə deməli bu 66-dır, bura 116-dır. Bunu Bizi bu tərəfə gətirsən, burada da olur 180 - alfa. Deməli, nə etmək lazımdır? Bu bucağı tapmaq üçün bunların ikisini toplayıb 180-i çıxmaq lazımdır. Deməli, 66 bərabərdir 66. bərabərdir 180 - alfa + 116. Bunların cəmindən 180-i çıxmaq lazımdır. İndi tənliyi həll eləsəm, 66 bərabərdir 180-dan 180-ə islah olunur, qalır 116 çıxılsın 116 çıxılsın alfa. Buradan da alfa bərabərdir 116 - 60. 116-dan da 60 çıxanda qalır 50 dərəcə. 50 dərəcə uyğun gəlir A variantına. Bir dənə də deyir A 2 bucaqdır, E variantını. AE də bu oldu. Deməli, hələlik şifrə matif 7-dən İzahatlar bu qədər. Sağ olun. Öbər variantları özünüz sərbəst işləməyə çalışın.